İzləyicilərimiz, gördüyünüz McDonald's-ın binasında sizlərə 2 dənə yeni təmirli mənzilimiz satışa çıxıb. Onları çəkib təqdim edəcəm. Ətrafı onsuz hamı tanıyır, bilir ki, Xırdalanın tam mərkəzidir. McDonald's-ın binasının yanı KFC, McDonald's, LC var ki, hər şey yaxındadır. Ətrafı göstər, keçək mənzillərlə tanış olaq. 2 dənə yeni mənzilimiz satışa çıxıb. Çıxdıq həmən sözü gedən mənzilə. 40 kvadrat, tam təmirli, hazır köçəşə. Burada hamam sanuzeli yerləşir. Gördüyünüz kimi yerlər siz döşəmədir McDonald's-ın binasında. Burada yerləşir evin yataq otağı. Bir otağın iki otağa peredelka bir mənzildir. Tam təmirli, sənəd kupça, kupçası hazır əldə. Burada da zalıdır. Bir dənə geniş qəşəng zalı var. Dekorları zaten hamısı işlənib hazırdır. Zalın bu hissəsində mətbəxdir. Mətbəxə pəncərə düşür. Xırdalan şəhərinin tam mərkəzində McDonald's-ın binasında, burada da özü açıldı elə sensordur. Burada da yerləşir evin balkon hissəsi. 40 kvadrat 80 min manat. Sənəd kupça, real alıcı ilə də qiymətdə razılaşmaq olunacaq. Binada qaz, su, işıq, lift, hər şeydə mövcuddur. Gəlin baxın, bir də videoları like eləyin. Sağ olun.